zamana diqqət eləmək. Yəni, vaxtını hədər şeylərə xərcləməməlisən. Yəni, əgər sən elə boş şeylərə, hədər şeylərə zamanı xərcləsən, nəfsü islah etməyə vaxtın qalmayacaq. Nəfsü tərbiyə etmə. Məsələn, səhərin gözü açılandan elə oturasan bir yerdə elə onun sözünü danışasan, bunun sözünü danışasan, heç sənə aid olmayan məsələlərə fikir yürüdəsən, fikir sürəsən, bu sənin zamanın gedməsidir. Yəni, ona ayırdığın zamanı sən öz nəfsünün tərbiyəsinə ayırmalısan. Əgər öz və zaman ayırmasın, əmin ol, zaman səni sənin özündən ayıracaq. Bir də baxıb görəcəksən ki, haralardasan, sən hara, bu davranış hara, bu danışıq hara, bu münasibət hara. Ən çox biz özümüzə vaxt ayırmaq gərəkli bir halda, biz başqa şeylərə özümüzdən daha çox vaxt ayırdıq.